İsmail rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Ağbulaq kəndindəki meşəlik ərazidə agrotexniki qaydada qulluq edilməklə yetişdirilən 327 ədəd çətənə bitkisi aşkar edilib. Davam etdirilən tədbirlər zamanı orada narkotik tərkibli bitkiləri əkib becərən şəxslərin İsmaillı şəhər sakinləri Rauf Süleymanlı və Süleyman Mahmudlu olduqları müəyyən edilib. Onlar şübhəli şəxs qismində saxlanılaraq polis şöbəsinə gətiriliblər. Çöpçü Rauf ləqəbi ilə tanınan Rauf Süleymanlıya şəxsi axtarış keçirilən zaman üzərindən salafan bükümdə ümumi çəkisi 12 qrama yaxın qurudulmuş marihuanada aşkar olunaraq götürülüb. İsmaili rayon polis şöbəsinə daxil olmuş məlumat əsasında 14 may 2019-cu il tarixdə İsmaili rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində İsmaili şəhər sakini Süleymanlı Rauf Telmanoğlu və onun tanışı İsmaili şəhər sakini Mahmudlu Süleyman Ələkbəroğlu tərəfindən Qavaçadan əlbir olan bir qrup şəxs halında İsmaili rayonun Ağbulaq kəndi ərazisində Ağbulaq kəndinə aid meşə sahəsində əkib becərdikləri 327 ədəd yaş vəziyyətdə narkotik tərkibli çətənə bitki kolları həmçinin Süleymanov Rauf Telmanoğlunun üzərinə şəxsi axtarış zamanı 11,68 qram qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Hazırda tərəfimdən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.1, 237.2.1 və 237.2.3-cü maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır. Faktla bağlı saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, istintaq davam etdirilir. Cabri Məmmədov, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV, İsmaillı.